National Anthem of Bulgaria. Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar, hörmətli idman həvəskarları. Bosniya Hersegovinanın paytaxtı Sarayevoda mini futbol üzrə Avropa çempionatı davam edir. Qrup mərhələsinə yekun vurulur və biz İ qrupunda keçiriləcək son maçı sizə təqdim edəcəyik. Liderliyi baxımından mühüm əhəmiyyət kəsb edən oyunda Bolqarıstan və Serbiya Millilləri üz-üzədir, Bolqarıstan seçməsi İ qrupunda 2 oyuna 6 xal toplayıb, maksimum nəticə göstərib. Qeyd edim ki, Bolqarıstan yığması əvvəlcə Portuqaliya komandasını 3-2, daha sonra isə Gürcüstan seçməsini 2-0 hesabı ilə məğlubiyyətə uğradıb. Serbiya komandasının nəticələrinə baxsaq, Serblər əvvəlcə Gürcüstan seçməsi ilə 2-2 hesablı keçiş etdi. Daha sonra isə Portuqaliya komandasından 2-1 hesabı ilə üstün oldu. Və beləcə hazırda İ qrupunda Bolqarıstan komandası 6 xalla liderdir isə Serbiya seçməsi 4 xalla ikinci yerdədir. Və heyətlərlə tanış olmaq olar. Başlayaq Bolqarıstan komandasının ümumi heyətindən 1. Dimitar Karov, 2. İlyan Genadiyev, 4. İvaylo Todorov, 5. Dimitar Dimitrov, 6. Miroslav Kayrakov, 7. Lubomir Gençev, 8. Dobrin Petrov, 10. Vasil Gudjev, 11. Nedelyan Kostadinov, 14. Veselin Filipov, 15. Nikolay İvanov, 16 Nikola Promotarov, 17 Denis İvanov, 18 İvan Velçev, 23 Yavor Gençev, 69 Todor Malinov, 95 Nikolay Marinov. Bu Bolqarıstan seçməsinin heyəti idi. Keçək Serbiya komandasına 1 Matija Šegavac, 2 Čedomir Tomčić, 3 Aleksa Barac, 4 Filip Ivelija, 5 Đorđe Celin, 6 Nikola Tomić, 7 Zarije Gojković, 8 Aleksandar Žolnajić, 9 Aleksandar Ignić, 10 Veselin Guberinić, 12 Nemanja Budaža, 15 Milan Čičić, 16 Nemanja Žeravica, 21, Dušan Vojvodić. Bu da Serbiya seçməsinin heyəti. Beləliklə, maç başlayır. İ qrupunda liderliyi uğrunda mübarizə. Azərbaycan seçməsi qeyd edək ki, bugün sonuncu görüşə çıxdı. Qrup mərhələsində sonuncu oyunu keçirdi və futbolçularımız Fransa komandasını 3-1 hesabı ilə məğlub edərək F qrupunu maksimum nəticə ilə 9 xalla lider kimi başa vurdu.
komandamızı təbrik edirik və əlbəttə ona növbəti playoff oyunlarında da, playoff maçında da uğurlar arzuluyuruq. Komandamız bu yarışda Avropa çempionu kimi əsas favoritlərdən hesab olunur. Serbiya seçməsinin hücum cəhdini izlədi. İndi Bolqaristan futbolçuları toplandılar. Top meydandan çıxır. Out. Yerinə yetiriləcək. Serbiya komandasının heyətində Aleksandr Jolnaiç top oyuna daxil etmişdi və təhlükəli vəziyyət yaranır. Georgi Celin qapı qarşısında topa toxundu, amma top qapıya getmir. Çox yaxın məsafədə zərbə imkanı qazandı, lakin bu fürsətdən faydalana bilmədi. İndi Bolqaristan futbolçuları müdafiədən çıxmağa çalışırlar. Serbiya millisinin güclü pressingi var. İndi bu ötürmədən sonra top uzaqlaşdırılmışdı. Daha sonra isə qayda pozuntusu qeydə alındı. Serbiya seçməsinin heyətində Georgi Celin kobudluq etmişdi. İndi Serbiya millisi görək müdafiədən necə çıxacaq? Kombinasiya uğurlu alına bilərdi, amma topa çatmaq mümkün olmadı. Yenə Bolqaristan futbolçuları toplandılar. Nikolay İvanov sol cinahla oynadı. Malinov, Pramatarov. Serbiya millisinin üzvləri zonaları yaxşı bağlayırlar. Ona görə də Bolqaristan seçməsi hücuma keçməkdə çətinlik çəkir. Gençev, Gudjev və qapçı Malinov yenə topa toxunur və qolkeper mövqeyini bir qədər tərk etmişdi. Ötürməsi yaxşı alınır. Bolqaristan komandasının hücumu isə yarımçıq qalır. Milan Çiçicədən top meydandan çıxmışdı. Auto Bolqaristan futbolçuları yerinə yetirəcəklər. Maçda 5-ci dəqiqə. Topu oyuna Gençev daxil edir. Yerli ötürmə. Bolqaristan komandasının hücumu davam edir. Ötürmə verilir. Serbiya müdafiəçiləri, Serbiya futbolçuları diqqətlidirlər. Novakovic təhlükəni sovuşdurmuşdu. Qayda pozuntusu yoxdur, oynamaq lazımdır. Jivçukin sağ tərəflə oynamışdı, lakin Novakovic top meydanda saxlaya bilmədi. Out dərhal yerinə yetirilir. Lakin Serbiya futbolçuları da topa nəzarət edə bilmirlər. Ən təhlükəli vəziyyəti Serbiya komandası yaradıb, lakin topa nəzarət baxımından Bolqaristan seçməsinin üstünlüyü nəzərə çarpır. Bolqaristan komandasının hücumu yarımçıq qalır. İndi Serbiya millisi əks hücum təşkil edir. Ötürmə dəqiqdir. Zərbə indirilir və top qapıdadır. 6-cı dəqiqədə Serbiya komandası hesabı açır. Əks hücum qolla nəticələnir. Qolun müəllifi isə Milan Çiçişdir. Bir daha baxırıq.
Bir qədər mərkəzə yönəlib qapını görür və onun qüvvətli zərbəsindən sonra Todor Malinovun müdaxiləsi də kifayət etmir. Serbiya seçməsi hesabı aşır. 6-cı dəqiqədə Milan Çişiş. Bu görüşdə hesabı aşan futbolçu olur. Malinov mövqeyini tərk edib, irəli çıxıb. Out yerinə yetiriləcək. Boşniç topu meydandan çıxarmışdı. Outu yenə Gençev yerinə yetirməlidir. Serbiya millisinin gol kiperi. Buzajya da bizə yaxından təqdim olundu indi. Bolqarıstan komandasının hücumu alınmır. Top Bolqarıstan seçməsindədir. Gudjev. Topu meydanda saxlamağa səy göstərirdi. Bunun üçün çox çalışdı. Kayrakov. Topu özündə saxlaya bildi. Bolqarıstan millisi indi müdafiədən çıxmağa çalışır. Todorov. Qısa ötürmələr yaxşı alınır. Zərbə mövqeyinə çıxmaq mümkün oldu. Zərbə də indirilir amma Kostadinov. Topu qapıya yönəldə bilmədi. Mərkəzə ötürmə, zərbə indirilir və bu dəfə Bolqarıstan futbolçuları müdafiədə etibarlı oynayırlar. İqniç zərbənin müəllifi idi. Orada qapçı Malinov da reaksiya göstərmişdi, amma həmin reaksiyaya heç ehtiyacı qalmadı. Meydan oyuncusu topun qarşısını kəsdi. Velçev. Velçevin zərbəsəm də ötürmə də demək olardı. Lyubomir Gençev topa çatmağa çalışdı, lakin top yekunda qapçı Buzajya da qalmışdı. Bolqarıstan futbolçuları topladılar. Out. Adi bir vəziyyətdə Dimitar Dimitrov topu meydanda saxlaya bilmədi. Bolqarıstan futbolçuları səhv yol verirlər və indi yan xəttdən Aleksa Baraş topu oyuna daxil etdi. Out yerinə yetirilir. Birbaşa zərbə. Çox təhlükəli alınmışdı, amma top toru yandan silkələyir. Deyəsən, Marko Novakovic idi bu zərbənin müəllifi. Dimitar Dimitrovun səhvi baha başa gələ bilərdi Bolqarıstan komandasına. Out yerinə yetiriləcək. Velçev topu oyuna daxil etdi. Dimitrov. Filipov. Malinov, Gençev,
Malinov mövqeyini tərk edir. Filipov. Kayakov. Yenidən Malinov. Serbiya bütün güc qüvvəsi ilə müdafiəyə çəkilib. Bolqarıstan futbolçuları isə boş zon axtarışındadırlar. Hələ ki, qapçı Malinovun da irəli çıxması bir bəhrə vermir. Bu boş zonaların tapılması, üzə çıxarılması baxımından hələ heç bir fayda vermir. Lakin topa nəzarət hələ də Bolqarıstan seçməsindədir. Malinov. İvanov. Yenidən Malinov. Xeyli irəlilədi. Mərkəz xəttə çatıb ötürməsini verir. Top Bolqarıstan komandasındadır. Nə zərbə, nə də ötürmə alındı. Top yenə Bolqarıstan komandasında qalır. Serbiya futbolçuları topu özlərində saxlaya bilmədilər. Gençev İvanovla oynuyor. Out. Petrovu qabaqlamışdılar. On üçüncü dəqiqə Serbiya millisi Milan Çiçiçin vurduğu qolla minimal hesabla öndədir. Out yerinə yetirilir. Cərimə meydançasında gərginliyi var. Filipov topu oyuna daxil edir. 14-cü dəqiqə. Filipovun ötürməsi. Zərbə indirilir. Çox pis alındı. Top ümumiyyətlə qapıya getmir. Zərbənin müəllifi Dobrin Petrov idi. Buzacıya topu oyuna daxil etdi. Nəhayət Serbiya futbolçuları hazırda topa nəzarət edirlər. Novakovic. İrəli ötürmə və Malinov mövqeyini tərk edib topu uzaqlaşdırır. Maraqlı vəziyyət yaranmışdı. Malinov müdafiəçiləri də, Bolqarıstan millisinin meydan oyunçularını da arxada qoyub irəli çıxdı və topu uzaqlaşdırdı. Serbiya millisi az hücum təşkil etsə də hücumlar çox effektli alınır. İndi ikinci qol axtarışındadır komanda. Nikola Tomic. Zərbə vurdu, rəqibə dəyən top meydandan çıxır. Stefan Boşniç. Tomic yenidən Boşniç'lə oynamışdı. Çiçic. Milan Çiçic sona qədər mübarizə apardı. Top Bolqarıstan millisinin üzvündən çıxmışdı. Out yerinə yetirilir. Zərbə indirmək üçün imkan yaranmadı. Novakovic topu sinəsi ilə istədiyi kimi saxlaya bilməmişdi. Novakovic topu oyuna daxil edir. Buzacıya. Topu irəli vurur. Ünvansız ötürmə top. Rəqib qapçı. Malinova qədər gedib çıxdı. Ötürmə dəqiq alınmadı. Serbiya futbolçuları da səhvə yol verirlər. Zərbə indirmək mümkün olacaqmı? Alınmır. Out. Bir qədər əvvəlki epizodda Boşniç inanılmaz təsir bağışlamışdı. Buzacıya topu uzaqlaşdırır. Meydanın mərkəzində top uğrunda mübarizə indi. Təhlükəli vəziyyət yarana bilər, amma Buzacıya topu uzaqlaşdırdı. Gençev, Lyubomir Gençev zərbə mövqeyinə çıxa bilərdi, amma sanki çox uzatdı, çox ləngidi və qapçı Buzacıya da bunu görüb vəziyyəti düzgün qiymətləndirdi və təhlükəni sovuşdurdu. Dimitrov. Dimitrov sağ tərəfindən oynuyor. Gençev yenidən Dimitrova qayıdır. Top Bolqarıstan futbolçularındadır. İvanov. Dimitrov.
ötürmə verilir. Buzacıya çıxışda etibarlı oynamışdı. Təhlükəni sovuşdurur. Bolqaristan millisinin daha bir cəhdi ola bilər. Dimitrov. Velçev. Yenidən Dimitrov. Yerli ötürmə dəqiqdir. Velçev. Bolqaristan millisinin hücumu davam edir. Bu ötürmə kiməkdir. Maraqlıdır. Genşev. Topu rəqibin qapçısı Buzacıya ötürdü. Serbiya millisinin cavabı top meydandan çıxır. Serbiya futbolçuları meydanın rəqibə aid hissəsində topu saxlaya bilmirlər. Yalnız müdafiə xəttində və ən yaxşı aldı yarı müdafiədə bunu edirlər. Amma indi təhlükəli vəziyyət yaranır. İkinci cəhd olacaqmı? Bolqaristan futbolçuları topu uzaqlaşdıra bilmirlər. Və bu vəziyyətdə qapçı Malinov topa gələnir. Qarışıqlıq yarandı. Serbiya futbolçuları az qala bu qarışıqlıqdan istifadə edəcəkdilər. Marko Novakovic zərbə mövqeyinə çıxa bilərdi, amma daha sonra Bolqaristan futbolçuları təhlükəni sovuşdururlar. Serbiya komandası çox hücum təşkil etməsə də, rəqibin cərimə meydançasına yaxınlaşanda Bolqaristan futbolçuları özləri də inamsız oynayaraq onlara rəqibə, yəni zərbə imkanı yaradırlar. Və nəticədə özlərinin topa bu qədər çox nəzarət etməsinin də bir əhəmiyyəti qalmır. Əgər yenə o cür vəziyyətlər yaransa, Serbiya komandası əlbəttə ki, həmin o epizodlardan birini qiymətləndirəcək. Meydanın mərkəzində qayda pozulmuşdu. Bolqaristan millisinin heyətində Denis Ivanov qaydanı pozmuşdu. Buzacanı görürük, Serbiya millisinin qol kiperi bir neçə epizodda komandasını xilas edib. Çıxışlarda da elə ki, səhvsiz oynuyor. Baraş rəqibini qabaqlamışdı. Top Serbiya komandasındadır. Serbiya seçməsi belə təəssürat oyanır ki, topsuz özünü daha rahat, daha inamlı hiss edir. Amma indi mövqe hücumu təşkil olunurdu. Gojkoviç topu meydanda saxlaya bilmədi. Serbiya seçməsinin minimal üstünlüyü davam edir. Qarşılaşmada isə 19-cu dəqiqə gedir. Malinov Genşevlə oynayır. Genşev irəliyir. Yenidən Malinov. Bir qədər irəli çıxıb İvanovla oynayır. Malinov. Malinovdan ötürmə dəqiqdir. Bolqaristan komandasının hücumu davam edə bilərdi, əgər ötürmə dəqiq alınsaydı. Top Barışın nəzarəti altında meydandan çıxdı. İgniş. Yenidən qapçısına qayıdır. İgniç, Buzacıya. Serbiya futbolçuları topu özlərində saxlamışlar. Amma bax, son ötürmələr, həll edici ötürmələr istənilən səviyyədə alınmır. Bolqaristan millisi outdan topu oyuna daxil etdi. Malinov. Pramatarov. İvanov. Out. Top meydandan çıxır. Bolqaristan seçməsi də səhvə yol verdi. Top Serbiya futbolçularındadır və vacib müdaxilə Yavor Genşevdən. Məhz onun toxunuşundan sonra top meydandan çıxarıldı. Top meydandan çıxdı. Zariya Gojkoviç bu ötürməni vermişdi. Və qapı önündə Zolinayic zərbə indirməyə hazır idi. Lakin onu qabaqlayırlar və topu meydandan çıxarırlar. Yok. Digo.
Buzaca topu uzaqlaşdırır. Malinov topu dərhal irəli vurur və indi top qapı istiqamətində gedirdi, amma Buzaca topu tutmaqda çətinlik çəkmədi. Baraş. Vujovic. Gojkovic topu özündə saxlamağa çalışırdı, amma Bolqarıstan millisinin üzvü qaydanı pozdu. Bu Nikolay İvanov idi. Və zahirən Rusiyalı hücumçu Artyom Dzyubanı müəyyən qədər xatırladan Milan Çiçiş yenidən meydandadır. Yeganə qolun müəllifi. Serbiya seçməsi. Hücuma keçməyə çalışır. Meydanın mərkəzində top uğrunda gərgin mübarizə izlədik və əsəblər gərilir. İlk sarı vərəqə Serbiya millisinin 15 nömrəli üzvü bir qədər əvvəl adını çəkdiyimiz Milan Çiçişə göstərilir. İlk sarı vərəqədir qarşılaşmada. Bir daha baxırıq. Çiçiş Vasil Qudrevin boğazından tutduğuna görə sarı vərəqə ilə cəzalandı və Qudrev də sərt reaksiyaya görə sanksiyaya məruz qalır. İki sarı vərəqə eyni vaxtda. Buzacıya topu uzaqlaşdırar, out yerinə yetiriləcək. Malinov. Bir qədər narahat ötürmə Serbiya komandası indi ikinci qolu vura bilər. Novakovic'in zərbəsindən sonra top rəqibdən qayıdır. Novakovic indi out yerinə yetirir və bu toxunuşdan sonra top qapıya getmədi. Stefan Boşniç idi. Toxunuş edən futbolçu. Bir qədər əvvəl isə Dimitrova dəyən top meydandan çıxmışdı. Malinov irəli ötürmə dəqiqdir. Bolqarıstan seçməsi topu özündə saxlaya bildi. İndi hücuma keçirlər. İlk hissədə son bir dəqiqə. Todorov. İvanov sol tərəfə ötürmə. Kostadinov. Dimitrov. Kostadinov. Ötürmələr dəqiqdir və qapçı Buzacıya komandasını ilk hissənin sonuna yaxın xilas edir. Serbiya seçməsi indi əks hücum təşkil edə biləcəyimi alınmır. Top Bolqarıstan komandasında qalır. Yenə zərbə mövqeyi axtarırlar. Top rəqibdən meydandan çıxır. Todorov topu oyuna daxil etdi. Dimitrov. Kostadinov. İvanov. Tomiç dəyən top meydandan çıxır. Beləliklə ilk hissə yekunlaşır. İlk yarıda Serbiya komandasının minimal üstünlüyü qeydə alınır. Fasilədən sonra reportajımız davam edəcək. Bir də hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. İdman TV-nin efirində mini futbol üzrə Avropa Çempionatının oyunları sizə canlı təqdim olunur. Və biz Azərbaycan millisinin, komandamızın potensial rəqibinin müəyyənləşdiyi görüşü sizə canlı təqdim edirik. Bolqarıstan-Serbiya maçı bu İ qrupunda keçirilən görüşdür və əgər qarşılaşma belə yekunlaşsa, Azərbaycan seçməsi Bolqarıstan kollektivi ilə, yox əgər Bolqarıstan seçməsi heç-heçəyə nail olsa yaxud qalib gəlsə, o zaman millimiz Serbiya komandası ilə üz-üzə gələcək. Bir daha xatırladaq ki,
futbolçularımız grup yarışını 3 qələbə ilə, maksimum nəticə ilə tamamlayıblar. Və hazırda İ qrupundan indi izlədiyimiz görüşdə rəqiblərini gözləyirlər. İkinci isə Bolqarıstan komandası fəallaşlayıb, zərbə indirmə mümkün olmadı. Serbiya futbolçuları təhlükəni soğuşdura bilmirlər, heç cür topu uzaqlaşdıra bilmədilər. Zolnayic nəhayət ki, çətin vəziyyətdən müəyyən qədər çıxa bildi və indi Serbiya futbolçuları topu özlərində saxlayırlar. Mübarizə davam edir, irəli ötürmə, topu meydandan çıxarıldı. Gençev topu çıxarmışdı. Out yerinə yetirildi. Gojkovic üçün bu ötürmə çox bərk idi. Filipov. Malinov. Mərkəz xətti keçdi. Ötürməsi dəqiqdir, amma Kayrakov topu istədiyi kimi qapıya vura bilmədi. Topu qapıya istədiyi kimi yönəldə bilmədi və indi Bolqarıstan seçməsinin növbəti hücumu qurmağa çalışır. 6-cı dəqiqədə Milan Çiçişin vurduğu qolla Serbiya seçməsi hələ ki uğur qazanır. İrəli ötürmə dəqiqdir. Çelinin zərbəsi. Hakim oyunu saxlayır. Giorgio Çelin. Zərbənin müəllifi idi. Rəqibin toxunuşu var idi. Küncdən zərbə yerinə yetiriləcək. Və bu rakursdan İdman TV-nin əməkdaşı Tərlan Şahinoğlunu da gördük. Azərbaycan millisinin oyunlarını bizim üçün şərh edir bu günlər ərzində. Və ümid edək ki, sona qədər də yarışın son gününə qədər də şərh edəcək. Komandamıza inamımız sonsuzdur. Və ona da salamlarımızı çatdırırıq bu efir vasitəsilə. Top Bolqarıstan seçməsindədir. Serbiya seçməsi təhlükəni soğuşdurur və İberiyaya qarşı qayda pozulmuşdu. Tomic. Novakovic. Iveria. Bosnić. Novakovic. Serbiya futbolçuları topu özlərində yaxşı saxladılar, lakin Milan Çiçiş davamını gətirə bilmədi. Zərbə top rəqibdən qayıdır, İveliyadan qayıdır, out. Todorov. Bolqarıstan seçməsinin hücumu alınmadı. Daha bir cəhd ola bilər. Dimitrov. İvanov. Yenidən Dimitrov.
Belçev qapçısı Malinova qayıdır. Malinovdan sağ tərəfə mərkəzdə Dimitrov top istəyir. Dimitrov istiqamətində ötürmə. Bulqaristan seçməsi hələ də toplandı. Əla hərəkətlər, lakin bu hərəkətlərlə rəqibi keçmək mümkün olmadı. Hər halda top Bulqaristan seçməsində qalır. Malinov. Dimitrov. İrəli ötürməsi. Top mərkəzə yönəlir. Zərbə indirmək mümkün olacaqmı? Zərbə indirilir və qapçı Serbiya millisinin qolkeperi. Qola imkan vermədi. İkinci yarıda qapçı dəyişib. İlk hissədə Buzaciya qapıdaydısə, ikinci yarıda Matija Šegavac. Serbiya seçməsinin qolkeperi qismində çıxış edir. Yenə də Šegavac komandasını xilas etdi. Daha bir zərbə. Bu dəfə isə topu qapı xəttindən çıxarırlar. Filip Ivelia topun qapıdan keçməsinə imkan vermədi. Düz xəttin üstündə dayanmışdı. Və topu uzaqlaşdırır. Šegavacdan sonra meydan oyunçusu Filip Ivelia da komandasını xilas edir. Serbiya seçməsinin bəxti gətirdi. Tomic. Gojkoviç yıxılmışdı, qayda isə pozulmayıb, Malinov riske etmədi, topu meydandan çıxarır, out yerinə yetiriləcək. Görüşdə 33-cü dəqiqə, outdan top oyuna daxil edilir, zərbə indirilir və ilk cəhddə top. Zərbə daha doğrusu heç bir təhlükə yaratmadı, ikinci cəhdisi alınmır ümumiyyətlə. Malinov. Out. George Tselin rəqibi Pramatarovdan üzr istədi. Pramatarov. İrəli ötürmə, top. Görək kimdə qalacaq? Ivelia. Yaxşı oynayır bir qədər əvvəl topu. Qapı xəttindən çıxaran futbolçu. Gudjev. Zərbə indirilir. Yenə də Ivelia topun qarşısında dayandı, topun qarşısını kəsti. Out yerinə yetirilir, yenə oxşar vəziyyət, yenə də uzaq məsafədən zərbə və yenə də Ivelia topun qapıya getməsinə imkan vermədi. Yenə oxşar vəziyyət və out, out düzgün yerinə yetirilməmişdi və belə təəssürat oyanır ki, bundan əvvəlki outda iş düzgün icra olunmamışdı, amma həmin vaxt hakim oyunu saxlamadı. Bu dəfə isə top Serbiya komandasına verilir. Serbiya seçməsi indi hücumdadır, zərbə indirilir və Bulqaristan seçməsinin niyyətində Pramatarov topun qarşısını kəsir. Serbiya seçməsinin niyyətində Ivelyadan sonra Bulqaristan komandasında Pramatarov düzdür. Ivelya qədər effektli şəkildə olmasa da, hər halda topu qapı xəttindən çıxarır, qapıdan çıxarır. Malinov. Malinov sağ tərəfdən oynayır. Pramatarov, yenidən Malinov. Mərkəzi göstərdi. Qayda pozulmamışdı. Malinov topu oyuna daxil edir. Filipov. Gudjev. Ötürməsi dəqiqdir. Gwenchev.
küncdən zərbə yerinə yetirilməlidir. Maçda 37-ci dəqiqə başlayır. Serbiya seçməsinin minimal üstünlüyü davam edir. Bulqaristan komandası hücumdadır. Filipov. Filipov küncdən zərbəni yerinə yetirir. Ötürmə verildi və İveria qapı qarşısında bəlkə də qolkiper Şəqavatsdan daha çox topa toxunur. İveria. Bu dəfə isə Serbiya seçməsi niyyətində Qoykoviç topu uzaqlaşdırmışdı. Daha bir təhlükəli vəziyyət. Serblər bu vəziyyətdən də çıxırlar. Serbiya seçməsinin niyyətində Aleksandr Jolnayiç. Yıxılmışdı Filipov, sarı vərəqə ilə cəzalanır. Bu hərəkətə görə sarı vərəqə ilə cəzalandı Veselin Filipov. Serbiya komandasının hücumu alınmır. Bulqaristan seçməsi əks hücuma keçməyə çalışdı, lakin Baraç topu uzaqlaşdırır. Out. Dimitrov. Filipov. Ötürməsi dəqiq deyil. Serbiya seçməsi indi. Hücum təşkil edə bilmədi. Baraç yenə özünü yetirib. Topu uzaqlaşdırır. Topu meydandan çıxarır. Malinov. Dimitrov. Ötürmələr hələ ki dəqiqdir. Görək bu hücumu zərbə ilə tamamlamaq mümkün olacaqmı? Out yerinə yetirilməlidir. Bolqaristan futbolçuları indi out. Outdan sonra təhlükə yaratmağa çalışacaqlar. Top nominal meydan sahiblərindədir. Dimitrov. Serbiya seçməsi isə inamla müdafiə olunur. Zolnayiç topu meydandan çıxarmışdı. Malinov. Ötürmə dəqiq deyil. Qapı boş idi, lakin topu qapı istiqamətində yönəltmək mümkün olmadı. Halbuki Serbiya seçməsinin üzvünün də elə məqsədi bu idi. Bulqaristan seçməsinin üzvünə dəyən top meydandan çıxır. Gənşev. Topu meydanda saxlaya bilmədi. 7 nömrəli futbolçu. Serbiya seçməsinin hücum cəhdi reallaşır. Mərkəzə ötürmə. Zərbə indirmək mümkün olmadı. Daha bir cəhd olacaq. Amma top qapçı Malinovda qalır. Dimitrov. Todorov və qapçı Şəqavac. Top oyuna daxil etdi. Bosniç. Ötürmə sol tərəfə dəqiqdir. Bulqaristan millisinin üzvü burada vaxtında müdaxilə edib. Təhlükəni sovuşdurdu. Sağ cinahı ötürmə. Əslində o qədər də yaxşı alınmamışdı. Lakin Serbiya millisinin üzvü Marko Novakoviç qaydanı pozmuşdu. Hakim oyunu saxlayır. 41-ci dəqiqə başlayır. Son 10 dəqiqə Bulqaristan-Serbiya seçməsinin, Bulqaristan-Serbiya komandalarının oyununda Azərbaycan millisinin play-offda ilk rəqibi müəyyənləşir. Qrupunu lider kimi başa vuran seçməmiz kimlə görüşəcək bu maçdan sonra məlum olacaq. Zərbə indirilir top. Zorna işdən qayıdır indi Serbiya komandasının hücum cəhdi. Mərkəzə ötürmədən sonra qapı boş qalmışdı, lakin həmin nöqtədə Serbiya millisinin heç bir üzvü yox idi. İndi serblərin daha bir hücumu. Çox təhlükəli zərbədən sonra qol qeyd alınmır. Zərbənin müəllifi isə Aleksa Baraş idi. Təkrar yəqin ki, bizə yenidən
göstəriləcək. Daha doğrusu, epizod yəqin ki, yenidən bizə təqdim olunacaq. Təkrar fragmentləri izləmək maraqlı olardı. Malinov da deyəsən topa toxunmuşdu. Kostadinov, Malinov, Dimitrov səhvə yol verir Serbiya seçməsinin hücum cəhdi. Görək necə alınacaq top, hələ də onlarda da ötürmə verilir. Küncdən zərbə olacaq. Kostadinova dəyən top meydandan çıxdı. İveliyada irəli çıxıb və Bolqarıstan komandasının niyyətində qapçı dəyişikliyi. Todor Malinovun yerinə Dimitar Karov meydana daxil olub. Bolqarıstan seçməsinin bir nömrəli qol kiperi. Serbiya seçməsinin hücum cəhdi, top düzgün şəkildə meydana daxil edilmədi. İndi Bolqarıstan komandası topla olacaq. 43-cü dəqiqə başlayır. Karov. Görək Karovun meydana daxil olması oyunun qurulmasına necə təsir edəcək? Müsbət təsir göstərəcəkmi Bolqarıstan seçməsinin oyununa? Qərar Serbiya seçməsinin lehinədir. Və istehzalı hərəkətə görə Veselin Filipov ikinci sarı vərəqə ilə cəzalanır. Bu da qırmızı vərəqə deməkdir. O meydandan çıxarılır. Və Filipov artıq kənardadır. Bir daha izləyək. Rəqibi ilə mübarizədə deyil. Daha sonra etdiyi hərəkətə görə cəzalandı. Qırmızı vərəqə. Serbiya futbolçuları topa nəzarət edirlər. Bosniç ötürməsi dəqiq deyil. Bolqarıstan futbolçuları da hücumu kəskinləşdirə bilmədilər. İndi Nikola Tomiç böyük çətinliyi ilə bir qədər irəllədi. Məlum məsələ idi ki, həmin epizoddan sonra Yavor Gençev sarı vərəqə ilə cəzalanacaq. Belə də olur. Bir daha izləyirik. Nikola Tomiç rəqibin müdaxiləsindən yayınmağa çalışsa da bu mümkün olmadı və daha sonra da rəqib sarı vərəqə ilə cəzalandı. Out yerinə yetirilir. Selin. Tomiç. Şəqavac. Az qala top itiriləcəkdi, amma Serbiya futbolçuları səliqəli oynadılar. Mərkəzə ötürmə Nikola Tomiç. Və az qala ikinci qol vurulacaqdı, amma Bolqarıstan seçməsinin qol kiperi Karov yerində idi. Zərbə də tam istənilən səviyyədə alınmamışdı. Bolqarıstan seçməsi hücuma çıxa bilmir, hücuma keçə bilmir. Və Serbiya seçməsinin hücum cəhdi Karovun toxunuşu. Zənnimcə heç bu toxunuşa ehtiyacı da yox idi, çünki top ən yaxşı halda dirəyə dəyəcəkdi, amma Karov əlbəttə risk etmədi. Bundan əvvəl isə artıq hakimin fitini eşitmişdik, fit səsini eşitdik. Karov indi mübarizəni bərpa edir. İrəli ötürmə. Top Bolqarıstan futbolçularındadır. Az qala tarazlıq bərpa olunacaqdı, amma Nikolay İvanovun bəxti gətirmədi. Top çox az fərqlə meydandan çıxır. Heç kim topa toxunmamışdı. Serbiya futbolçuları rahat nəfəs alıb
topa nəzarət edirlər. İndi ikinci qolu vura bilərlər. Denis Ivanov topu meydandan çıxardı. Küncdən zərbə dərhal yerinə yetirilir. Bosniç. Küncdən daha bir zərbə olacaq. Yenə də Denis Ivanov topun qarşısında dayanan futbolçu idi. Bosniç. Tomic. İvelya ilə oynayır. Yenədən Tomic toplandı. İvelya. Tomic. Eyni futbolçular topu bir-birlərini ötürür. Mərkəzə ötürmə. Əla və zərbə də pis deyil idi, amma top qapıya getmir. Marko Ivanoviç idi. Novakoviç daha doğrusu zərbənin müəllifi idi. Karov. Karov toplandı. Bolqarıstan futbolçuları topu özlərində saxlaya bilmədilər. Novakoviç. İveria. Serbiya komandası tələsmədən topa nəzarət edir. Hətta bu nəzarət zamanı 1-2 təhlükəli vəziyyət də yaradıblar sona yaxın. Mərkəzə ötürmə. Bolqarıstan futbolçuları topu uzaqlaşdırırlar. İndi əks hücum imkanı Gençev. Ötürmə dəqiqdir. Zərbə indirilir. Bosniçə dəyən top meydandan çıxdı. Mərkəzdə Gençev top istəyir. Topu qəbul etdi. Gençevin zərbəsi. O fürsətdən istifadə edə bilmədi. Gençev. Son dəqiqələrə baxsaq, Bolqarıstan seçməsinin yaratdığı ən real qol vəziyyəti deyə bilərik bu epizoda. Amma Gençev əlverişli mövqədə topa istədiyi kimi toxuna bilmədi. Topa istədiyi kimi zərbə vura bilmədi. Və indi Serbiya komandasının həmin hücuma cavabı təhlükəli alına bilərdi. Dimitar Dimitrov topu meydandan çıxarır. 49-cu dəqiqə başlayır. Serbiya seçməsinin niyyətində Zolnayiç küncdən zərbəni yerinə yetirdi və Karov ikinci cəhddə topu tutur. Xoşa gəlməz vəziyyət yarana bilərdi Bolqarıstan millisinin qapısı qarşısında. Serbiya seçməsinin üzvü də Novakoviç də zərbə endirməyə hazır idi, amma Bolqarıstan seçməsinin bəxti gətirdi. Karov. Mərkəzə qədər gəlib çıxıb. Dimitrov. Yenidən Karov toplandı. İrəli ötürmə. Topa sadəcə toxunmaq mümkün oldu. Elə ki, heç bir komanda nəzarəti ələ ala bilmir. Nəhayət, Bolqarıstan seçməsinin üzvü Kostadinov bunu etdi və indi Karov Bolqarıstan seçməsinin növbəti hücumunu vura bilər. Bolqarıstan Serbiya maçında sonuncu dəqiqə başlayır. Azərbaycan millisinin rəqibi müəyyənləşir. Bu nəticəyə əsasən Azərbaycan komandası, millimiz Bolqarıstan komandası ilə üz-üzə gələcək. Amma maç hələ bitməyib. Daha bir neçə hücum təşkil etmək olar. Serbiya seçməsinin niyyətində Şəqavac topu oyuna daxil etdi. Dimitrov. Kostadinov, yenidən Dimitrov. Kostadinov. Bir dəqiqə əlavə olunub. Ümumən təxminən bir dəqiqə yarım qalıb görüşün yekunlaşmasına. Şəqavac. Əla reaksiya göstərir. Topun qapıdan keçməsinə imkan vermədi. Bolqarıstan komandasının son cəhdləri. İrəli ötürmə, mərkəzə ötürmə daha doğrusu. Top Serbiya seçməsində qalmışdı. Karov topu dərhal oyuna daxil edir. Kostadinov. Bolqarıstan seçməsi tarazlığı bərpa edə biləcəkmi? Tarazlıq yaransa artıq bu qrupun İ qrupunun lideri Bolqarıstan seçməsi olacaq. İndiki vəziyyətdə isə Serbiya seçməsi liderdir. Dimitrov. Top. Serbiya komandasında qalır, ötürmə verilir və Karov komandasının ümidlərini qoruyur son 15 saniyədə. Dimitrov.
Oğuzistan seçmesi məğlubiyyətdən xilas ola biləcəyimiz son saniyələr hakim. Görə dərhal kimi səsləndirəcək yoxsa imkan verəcək elə ki imkan yaradır hücum təşkil etmək üçün. Küncdən zərbə yerinə yetirilməyəcək çünki final fitini eşidirik. Serbiya seçməsi Bolqarıstan komandasını minimal hesabla məğlub edərək İ qrupunun lideri olur. Qarşılaşmanın əvvəlində görüşün 6-cı dəqiqəsində vurulan yeganə gol. Milan Çiçiş'in vurduğu yegane gol Serbiya komandasına gələbə kazandırır. Bu da ödəməkdir ki, playoff'da Azərbaycan seçməsi Bolqarıstan kollektivi ilə qarşılaşacaq. Əziz tamaşaçılar, Serbiya-Bolqarıstan görüşünü sizin üçün Əli Tağızadə şərh edirdi. Biz hələli deyirik, çünki 21:30-da Kural Məmmədlinin şərhində Bosnia-Hersegovina Montenegro maçını izləyə bilərsiniz. Avropa Çempionatının həyəcanını İdman TV-də yaşayın. Sağ olun, salamat qalın.